İkinci Qarabağ müharibəsi də bizim gücümüzü göstərdi. Müasirliyi göstərdi. Çünki biz 21-ci əsrin müharibəsini aparmışdıq. Və bugün artıq sir deyil ki, dünyanın aparıcı hərbi məktəblərində ikinci Qarabağ müharibəsindəki əməliyyatlarımız, bizim uğurlarımız, qələbəmiz öyrənilir. Və dünya mətbuatında artıq dəfələrlə məlumat verilmişdir ki, dünyanın aparıcı ölkələri, o cümlədən Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Almanya və digər inkişaf etmiş və digər ölkələr ikinci Qarabağ müharibəsinin bütün aspektlərini öyrənirlər. Azərbaycan Vətən müharibəsində qazandığı qələbə ilə dünya hərb tarixinə yeni səhifə yazıb. Bu müharibə dünyaya 21-ci əsrin ən müasir müharibə üsullarını və hərbi texnikasını nümayiş etdirdi. Azərbaycan 44 günlük Qarabağ müharibəsində ümumiyyətlə 6-cı nəsil müharibənin vasitələrini nümayiş etdirdi. Bu, bilirsiniz ki, avtonom hərbi sistemlərin tətbiqi, süni intellektin tətbiqi və bütün dünyaya Azərbaycan ordusunun, Azərbaycan silahlı qüvvələrinin gücünü, imkanlarını nümayiş etdirdi. Bu müharibənin gedişində geniş olaraq ən yeni texnikalar, ən yeni vasitələr tətbiq edildi. İkinci Qarabağ müharibəsi müasir döyüşlərdə Ermənistanın yüzlərlə tankını, zirehli hərbi texnikasını məhv edən pilotsuz uçuş aparatlarına uğurla istifadənin nümunəsi oldu. PUA-lar Azərbaycan ordusunun Ermənistan işğalına son qoymaq üçün cəbhə boyu əməliyyatlarda istifadə etdiyi ən müasir döyüş texnikası idi. İkinci Qarabağ müharibəsinə qədər pilotsuz uçuş aparatlarından bu miqyasda bu cür səmərəli şəkildə istifadə edilməyib. Biz pilotsuz uçuş aparatları almağa yetərincə çoxdan. Hafizə məni aldatmırsa, 10 ildən çox bundan əvvəl başlamışdıq. Bunlar İsrail istehsalı olan qırğın vasitələri idi. Biz onları mənimsədik və 2016-cı ilin aprelində qısa müddətli döyüş əməliyyatları zamanı tətbiq etdik. Bu, erməni tərəfi üçün gözlənilməz oldu. Bugün silahlı qüvvələrimiz dünyanın ən güclü, bacarıqlı və inkişaf etmiş 50 ordusu sırasına daxildir. Ölkəmiz müharibədən sonra da ordu quruculuğunda yeniliklərə imza atır, müasir tələblərə cavab verən silah, sursat, texnikalar alır, istənilən hərbi vəzifəni icra etməyə qadir olan, yüksək təlim keçən, vətən uğrunda canını fəda etməyə hazır olan hərbçilərimizin xidmət etdiyi komando briqadaları yaradılır. Başlıcası isə ordumuzdakı peşəkarlıq və yüksək mənəvi ruh qorunub saxlanılır. Bu silahlardan istifadə edilməsi və dünyaya yeni bir müharibə nümunəsini verilməsi də Azərbaycanın adına yazıldı. Azərbaycan artıq 2-ci Qarabağ müharibəsindən sonra qeyd etdiyim kimi həmin o müharibə texnikası ilə yanaşı, eyni zamanda digər formatlarda da yeni reallıq ortaya qoyub, həmin o yeni reallığın şərtləri artıq həyata keçirilməkdədir. Bu yeni reallıq çox qısa bir müddət ərzində həyata keçəcək və dünya və eyni zamanda da dünyada mövcud olan ermənipərəst qüvvələrin özləri belə bu reallığı qəbul etmək, ona dəstək nümayiş etmək məcburiyyətində qalacaqlar. Bugün Azərbaycan ordusu düşmənin istənilən hücumunun qarşısını almağa qadirdir. Ermənistan və onun havadarları da bunu yaxşı anladıqları və həm də yerləşdikləri coğrafi mövqe və iqtisadi baxımdan asılı olduqları üçün Azərbaycanla hesablaşmağa məcburdular. Südabə Cangirli, ATV Xəbər.